Boavista klubunda çıxış edən milli komandamızın qapıçısı Kamran Ağayevin zədəsi ilə bağlı söz-söhbətlər səngimir. Hətta onun bir müddət oynaya bilməyəcəyi də deyilir. Real vəziyyəti öyrənmək üçün Kamranın özü ilə əlaqə saxladıq. Millinin qalkiperi CBC Sporta bunları dedi. Test olub, yani cevabları müsbətdir. Məşqlərə başlamışam. Bugün bizim komanda oynayır. Komandadan kənar deyiləm, komanda için deyən. Hal-hazırda elə söhbətlər gedir, danışıqlar gedir. Ola bilər ki, bu günləri meydançıya çıxın, startiyyatda oynayayım. O da ola bilər, amma iynə altında da oynamağım çətin bir şeydir. Ciddi zədəsi olmadığını deyən və bugün meydana startiyyatda çıxma ehtimalından söz açan Kamran, CBC Sportun Portugaliya çempionatını yayımladığından xəbərdar olduğunu da bildirdi. İşlerin oyunları sivilci spordur. Valla vermeyeyim bilirim. Aşağı halde ama çalışıp sevindirmek lazımdır xalqı. Çalışıp yakınlayam oyunlarımı, qələbələr qazanmalıyam. Qeyd etmək yerinə düşər ki, Pasış de Ferreira Boavista maçı bugün gecə saat 12-də CBC Sportla canlı yayımlanacaq.